Rusya Federasiyasının prezidenti Vladimir Putin, Azərbaycan Respublikasının birinci vice-prezidenti Mehriban Xanım Əliyevaya təbrik məktubu ünvanlayıb. Təbrikdə deyilir, hörmətli Mehriban Arif qızı, doğum gününüz münasibətilə ən səmimi təbriklərimi qəbul edin. Siz dövlətlərimiz arasında bu il müttəfiqliyin yeni səviyyəsinə çıxan münasibətlərin möhkəmlənməsinə böyük şəxsi töhfə verirsiniz. Əminəm ki, bir çox istiqamətlər üzrə iki tərəfli konstruktiv əlaqələr, xalqlarımızın dostluğu bundan sonra da möhkəmlənəcək. Hörmətli Mehriban Arif qızı, sizə səmimi qəlbdən möhkəm can sağlığı, xoşbəxtlik, rifah və uğurlar arzuluyuram. Səmimi salamlarımı İlham Heydər oğluna və bütün ailənizə çatdırmağınızı xahiş edirəm. Hörmətlə Vladimir Putin, Rusiya Federasiyasının prezidenti.